Ermənistan silahlı qüvvələri münaqişə bölgəsinə aid olmayan ərazilərimizi atəşə tutmaqda davam edir. Bu haqda suallarımızı hərbi jurnalist Üzeyir Cəfərov cavablandırır. Xoş gəlmisiniz Üzeyir müəllim. Təşəkkür edirəm dəvətinizə görə. Ermənilərin Gəncəni hədəfə almasının məqsədi nədir? Ermənistan ordusu elə bir vəziyyətə gəlib çıxıb ki, artıq uğursuzluqlarını kompensasiya etmək üçün bizim ikinci ən böyük şəhərimiz olan Gəncəyə atəş açıblar. Bu da Ermənistan dövlətinin ən böyük, belə deyək, fatal səhvlərindən biridir. Bunun cavabı Ermənistan üçün dəhşətli dərəcədə ağır olacaq. Çünki hamı bilir ki, Gəncədən, yəni Ermənistan üçün hər hansı bir təhlükə yox idi və ola da bilməzdi. Və zaten Azərbaycan ümumiyyətlə Gəncədən heç vaxt istifadə eləmiyib. Həm 90-cı illərdə o vəziyyətən ən ağır dövründə, həm də indinin özündə ümumiyyətlə Gəncə həmişə belə bir sakit, belə deyə, sülh şəhəri olub. Amma götürüb Gəncəyə atəş açmağı, bu artıq Paşinyanın o son nəfəsi kimi, yəni bunu qiymətləndirirəm. Azərbaycan ordusu artıq cavab tədbirlərinə başlayıb. Düşmənin bu, belə deyək, hərəkəti ən amansız şəkildə, yəni onların layiq olduğu şəkildə cavablandıracaq. Məqsəd panika yaratmaq, Gəncə böyük şəhər olduğuna görə cəbhədəki o uğursuzluq, itirdikləri o yaşayış məntəqələri, həm Füzuli, həm Cəbrayıl, o cümlədən ən böyük o su qovuşan ki, biz dünəndən deyirik, Madagizlidəki uğursuzluğu haradasa kompensasiya etmək üçün onlar bu yola əl atdılar. Bu doğrudan da, yenə deyirəm, Ermənistanın özü və onun siyasi hərbi rəhbərliyi üçün çox ağır nəticələr verir. Və Azərbaycan artıq bu haqda bəyanatını da verib, konkret addımlar da atılır. Mən inanıram ki, yaxın saatlarda Azərbaycan silahlı qüvvələri, yəni düşmənin o cəzalandırma tədbiri ilə bağlı Azərbaycan ictimaiyyətinə geniş məlumat verəcək. Azərbaycan buna adekvat cavab verildiyini açıqladı. Adekvat cavab deyilərkən nəzərdə tutulur? O nöqtələr ki, hansılar ki, onlar Ermənistan ərazisindən, yəni Azərbaycanı atəşə tuturlar, onlar fikirləşirlər ki, əgər Ermənistan ərazisindən Azərbaycanı atəşə tuturlar, biz elə oturub baxacağıq, nədir bunlar, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdürlər. Onların daha çox hazır ki, o, belə deyək, bayaquş kimi tək qalmalarının səbəbi odur ki, onlar nə Rusiyadan dəstək görmürlər, yəni kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı, nə Belarusiyadan, nə Qazaxıstandan, nə digərlərin. Zaten onlar başa düşürlər ki, bu Paşinyanın avantyurasıdır. Hamısı da gözəl bilir ki, bu erməni vəhşiliyinin arxasında Ermənistanın o hikkəli rəhbərliyinin belə deyək, əməlləridir. Ona görə də onlar bu proseslərə qatılmırlar. Bu məqamda onların yeganə, erməninin yeganə edə biləcəyi odur ki, bizim mülki obyektlərimizə zərbə vursunlar, insanlar arasında bir inamsızlıq yaratsınlar, bir xof yaratsınlar, bir təşviş yaratsınlar. Amma Azərbaycan vətəndaşları bizdə rayonlar var, cəbhəyanı rayonlar var ki, hansı ki neçə illərdir hər gün, yəni o atəş səslərini artıq öyrəşiblər. Sadəcə Gəncədə onların bu, belə deyək, naxələfliyini gözləmirdilər. Zaten bilirdik ki, yəni onlar hər an o hərəkəti eləyə bilərlər. Amma bu naxələflikdir. İnsanlara o, belə deyək, sülh insanlarına atəş açmağa, yenə deyirəm ki, Ermənistanın bu cəzalanması çox ağır olacaq. Məqsəd də odur ki, Gəncə kimi bir böyük bir şəhərin əhalisi arasında təşviş yaratmaq, orduya inamsızlıq yaratmaq, amma Azərbaycan silahlı qüvvələr artıq öz sözünü deyib. Yəni o işğaldan azad olunmuş ərazilərimiz ki var, onlar Azərbaycan vətəndaşlarının sərəncamına verir və yaxın saatlarda biz daha xoş xəbərlər eşidəcəyik. Çünki artıq Azərbaycan ordusu irəliyir, sürətlə irəliyir. Düşmən o panik vəziyyətdə canını qurtarmaq üçün hər şeyini atır. Üzr istəyirəm, artıq o vəziyyətə gəlib çatıblar ki, qadınları irəliyə verirlər. Artıq belə deyək, kişilərin edə bilməyəcəyini, mən xanımlara böyük hörmətim var. Sadəcə Ermənistanın o, belə deyək, qorxaqcasına faşist hərəkətləri onların özlərinin başında çatlayacaq. Mənim buna heç bir şübhəm yoxdur. Gəncənin müdafiəsi üçün bizdə hansı müdafiə sistemləri var? Gəncəyə atəş açıblar deyə bəziləri deyirlər ki, bəs əgər Gəncə müdafiə olunmur, xeyr, Gəncə etibarlı müdafiə olunur. Sadəcə olaraq yenə də deyirəm ki, bu müharibə qanunları belədir ki, 10 atılan raketdən, məsəl üçün, ikisi görürsünüz ki, hədəfdən yayınır. Bu təkcə Azərbaycanda deyil, dünyanın istənilən ölkələrində elə bilirsiniz ki, dünyanın texnologiya sarıdan ən inkişaf eləmiş ölkəsi İsraildir. Özünüz bilirsiniz, İsrail-Fələstin müharibəsində orada da hətta görürsünüz ki, İsrailin yaşayış məntəqələrinə atəş açıb. Amma Gəncə də etibarlı mühafizə olunur, bizim Mingəçevirimiz də etibarlı mühafizə olunur. Bilirsiniz, elə yerlər var ki, orada
iki qat mühafizə var, amma yəni strateji əhəmiyyətli obyektlərdir. Elə yerdə də var bir qat yəni mühafizə var. Mən bunu ona görə demək istəyirəm ki, yəni hansısa bir təşvişə ehtiyacı yoxdur. O insanlarımız əmin olsunlar ki, Azərbaycan ordusunun son illərdə hərbi hava qüvvələri və hava hücumundan müdafiə sistemləri ki, hansılar ki, ən müasir tələblərə cavab verir. Aldığımız o silah sursat bizə tam şəkildə imkan verir ki, düşmən yerində otuzdurulsun və düşmən yerində otuzdurulur. Cavabları çox sərt şəkildə verilir, amansız şəkildə verilir. Çünki onların elədiyi hərəkət nə insanlığa sığmır, nə müharibə qanunlarına uyğun deyil, nə belə deyək də, ən sadə dinləndə isə nə kişiliyə yaraşmır. Mülki vətəndaşlar öz gündəlik həyatlarına məşğuldur. Yenə də deyirəm ki, Ermənistan bu dəfə elə bir səhifə yol verdi ki, o səhifin cavabı onlar üçün çox baha başa gələcək. Təşəkkür edirəm Üzeyir müəllim, çox sağ olun. Mən sizə təşəkkür edirəm və Tanrı Azərbaycan əskərini qorusun. Amin inşallah. Xatırladaq ki, müsahibimiz hərbi jurnalist Üzeyir Cəfarov idi və biz onunla münaqişə bölgəsinə aid olmayan ərazilərin, o cümlədən Gəncənin atəşə tutulmasından danışırdıq.